Milli Azərbaycan Tarixi Muzeyində Azərbaycan Şirvanşahlar Dövləti sərgisinin açılışı olub. 9-16-cı əsrlərdə mövcud olmuş Şirvanşahlar Dövlətinə həsr olunmuş sərgi Azərbaycan tarixində ilk dəfə təşkil edilir. Sərginin məqsədi orta əsr Azərbaycan tarixində xüsusi yeri və rolu olan Şirvanşahlar Dövlətinin siyasi, inzibati, iqtisadi, hərbi xüsusiyyətlərini göstərmək, əldə etdiyi nailiyyətlərə əyani nümayiş etdirməkdir. Sərgidə muzeyin fondlarında qorunan 225 eksponat nümayiş olunur. Onların böyük əksəriyyəti ilk dəfə tamaşaçı qarşısına çıxarılır. Bu dövlətə həsr olunmuş ilk sərgidir. Yəni nə Sovet dövründə, nə müstəqillik illərində bizim bu dövlətə həsr olunmuş sərgi keçirilməmişdi. Bunun da əsas səbəbi ondan ibarətdir ki, materiallar toplamaq çox çətin idi. Unikal iş olan silah nümunələri burada sərgilənir, keramika nümunələri burada göstərilir ki, bunların hamısı həm Azərbaycan vətəndaşları, həm də xarici turistlər üçün maraqlı olacaq. Bakı, Şamaxı, Şabran və digər ərazilərdə aparılmış arxeoloji qazıntılar zamanı aşkar edilmiş materiallar muzeyin restorasiya laboratoriyasında təmizlik bərpa işləri aparılandan sonra sərgiyə təqdim edilib. Eksponatlar sırasında keramika məmulatları, mis, tunç, gümüş və ağac əşyalar, parçalar, silahlar, bir neçə hakimiyyət rəmzi diqqəti cəlb edir. Sərgidə Şirvanşahlara məxsus 80 ədəd pul da nümayiş olunur. Bu eksponatlar 9-16-cı əsrlərdə müxtəlif Şirvanşahlar adından zərb edilmiş pullarla tanış olmaq imkanı verir. Sərgidə muzeyin sualtı arxeologiya tədqiqat qrupunun Xəzərdə aşkar etdiyi eksponatlar da nümayiş olunur. Bundan başqa Şirvanşahlar dövlətinin xüsusiyyətlərini izah etmək məqsədi ilə sərgidə 25 informasiya məlumat paneli qurulub. Sərgi mayın 15-nə dək davam edəcək. Yaqut Tapdıq qızı Leyla Qurbanova, CBC.